yüksək rütbəli məmurlarla yanaşı, özlərini kiçik padşahlar hesab edən bir çox icra başçıları və müavinləri də artıq oliqarxa çevrilib. Böyük biznes şəbəkələrini və milyonlarını sahibkarların pulu hesabına idarə edirlər. Qanunların tələblərini yerinə yetirməyən bəzi yerli məmurlar biznesini günü-gündən genişləndirərək böyük şəbəkə qurublar. Belələrindən biri də Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov və müavini Rövşən Əhmədovdur. Rayon sakini sahibkar Quliyev Etibar Əvəzoğlu Baku presə müraciət edərək başına gətirilən oyunlardan danışdı. 2012-ci ildə qanunu sənədlə aldığım 35 sot torpaqda tikinti tikmək üçün rayon icra başçısının müavini 15 min dollar rüşvət istədiyini bildirir. 20 min dollardan çox ora xərç qoymuşam. O vaxtı cənab prezident gəlməli idi. Orada qaşqınların binalarının açılışına başçı xahiş elədi ki, oranı ağac əkin, yol əkin. Mən də getdim, bax, burdan Moskvadan gəlmişdim. Dedim, cənab prezident gəlir, başçı deyir, eləyim. Neçə ildi mən oranı 2012-dən almışam, indiyənə kimi ancaq ora qulluq eləmişəm. İndi də istəyirdim ki, oranın binasını zadım, biraz təzəliyəm. Gəldilər, 15 min dollar məndən pul istəyir. 15 min verməsən xeyri yoxdur. Burada zulüm çəkirik. Gəlib burada qalmışıq bu Moskvanın düzlərində. Hamını belə-belə qaçaq salıb o Rövşən Əhmədov. Bu Rövşən Əhmədov yığıb bu Ağcabədini boğaza. Qoy cənab prezidentə və Mehriban xanıma bu çatsında. Mənim də adımdan Quliyev Etibar Əvəzoğlu Ağcabədi rayonunun İsmət Qayıbov küçəsində yaşayıram. 121-ci evdə Ağcabədi rayonunun sakiniyəm. Vətəndaş qeyd edir ki, torpağı aldığı ərəfədə ətraf ərazilər, yəni heç mənə aid olmayan zibilliyə çevrilmiş ətrafı, icra başçısı mənə dedi ki, prezidentin rayona səfəri olacaq. Odur ki, orada öz hesabına abadlıq işləri apar və park sal. Mən də təkcə növbə-növ ağaclar gətirib əkilməsinə 20 min dollar pul xərclədim. Çox gözəl də park saldım. Adı oldu, icra hakimiyyəti rayonda abadlıq işləri aparıb. Nəhayət ki, 2018-ci ildə öz torpağımda istirahət mərkəzi yeməkxana tikintisinə başladım. Qara günlərim bundan sonra başladı elə. Rayon icra hakimiyyətinin memarı bir gəldi ki, bəs 15 min Rövşən müəllimə çatmalıdır, yoxsa burada heç nə tikə bilmərsən. Daha sonra Ağcabədi rayon polis şöbəsinin müstəntiqi Pərviz Seyidov mənə dedi ki, 15 min vermirsənsə, siz heç nə edə bilməyəcəksiniz. Hər şeydən bezmişəm. Mən öz doğulub böyüdüyüm torpaqda, öz pulumla aldığım ərazidə nəsə tikmək üçün nəyə görə Rövşən Əhmədovə rüşvət verməliyəm? Ağcabədidə hansı sahibkarı dindirsəniz, Rövşən Əhmədovun əlindən bezara gəlib. Əlimdə əsas da var. Rövşən Əhmədov psixi problemləri olduğu üçün heç hərbi xidmətdə də olmayıb. Bu vəziyyətdə olan adam necə icra hakimiyyətinə müavin işləyə bilər? Kimə deyək, hara deyək dərdimizi bilmirik. Məsələ ilə bağlı Ağcabədi rayon icra başçısının müavini Rövşən Əhmədovla dəfələrlə əlaqə saxlasaq da zənglərimizə cavab verilmədi. Eyni zamanda rayon icra başçısı Şahin Məmmədov da telefon zənglərimizə cavab vermədi. Ölkə prezidenti İlham Əliyevin məmurlara və icra başçılarına, sahibkarlara mani olmamaq və onlara yardımcı olmaq barədə dəfələrlə verdiyi tapşırıqlara və etdiyi xəbərdarlıqlara Ağcabədi rayon icra hakimiyyətinin etdiyi hərəkətlər tamamilə ziddir. Və bu zaman təbii olaraq ortaya sual çıxır. Ölkə prezidentinin tapşırıq və xəbərdarlıqlarına məhəl qoymayan Ağcabədi icra başçısı kimin tapşırıqlarına əməl edir? Bu sualın cavabını yəqin ki, icra başçısı Şahin Məmmədov və müavini Rövşən Əhmədov daha yaxşı bilir.